Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Təhsil Nazirliyi Dövlət Tam Orta Ümumi Təhsil Müəssisələri və Təşkilatı Hüquqi Formasından asılı olmayaraq, bütün ümumi təhsil müəssisələrində çalışan pedagoji işçilər üçün təhsildə inkişaf və innovasiyalar üzrə 6-cı qrant müsabiqəsi keçirəcək. Bu barədə redaktor Azad Təhsil Nazirliyinə məlumat verilib. Bildirilib ki, məqsəd təhsil müəssisələri və təhsil verənlər arasında sağlam rəqabətin və innovativ fəaliyyətin stimullaşdırılmasıdır. Müsabiqəyə təqdim olunacaq layihə sənədlərinin qəbulu fevralın 15-dən martın 31-nədək Vvans Edu.az saytı üzərindən aparılacaq. Qrant müsabiqəsi barədə daha ətraflı məlumatla Təhsil Nazirliyinin saytında tanış olmaq mümkündür.